Medical Media təqdim edir. Verilişin sponsoru Cahit Şahbazov, Göz Xəstəlikləri Lazer Cərrahiyyə Mərkəzi, Nerva Norm, sakitlik haqqınızdır. Ankara Koru Xəstəxanaları həyatınızı gözəlləşdirir. Daş gedib tüpürcək vəzsinə, bu nahiyyəsinə çatıbsa, artıq tüpürcək vəzsinin daxilindədirsə, bunun yolu ancaq əməliyyatdır. Həmin o proses getdikcə genişlənəndə, həmin o proses elə ki, insan artıq ağızda dad bilməni belə itirə bilir. Covid-ə yoluxu. Covid'dən sonraki prosesdə artıq özün bir üzə verməyə başlayır. Və həmin o dadbilinə qayıtmır, xəstə narahatdır. Proseslər var ki, tüpürcək vəzlərinin limfa düyünlərlə birgə xərçəngi alma. Yığılır və böyüyür. Və böyüdükcə biz artıq onu hiss edirik, çünki artıq orada hansı bir şişkinliyə mələ gəlib. Salam, hörmətli tamaşaçılar. Space TV kanalında Çox Yaşa proqramının vaxtıdır. Saatlarımız 15:25-ə göstərir. Beləliklə, bugün əslində maraqlandıracaq sizi çox mövzudan danışacağıq. Əvvəl mövzunu elan etməzdən əvvəl qonağımızı təqdim etmək istəyirəm. Baku City Hospitalın üz çənə cərrahı Murad Məmmədli ilə söhbət edəcəyik. Xoş gəlmişsiniz, doktor. Və elan edək ki, biz bugün, yəni sizin sahənizə aid tüpürcək vəzinin xəstəliklərindən danışacağıq. Hansı xəstəlikləri var? Tüpürcək vəzləri özləri bölünürlər böyük və kiçik tüpürcək vəzlərinə. Hansı ki, kiçik tüpürcək vəzləri ağız boşluğunda əsasən yerləşəndir. Dil nahiyyəsindədir, damaq nahiyyəsində. Çoxdular. Çoxdular, belə deyək. Mindən sahib belə demək olar ki, çoxdur. Böyük tüpürcək vəzləri isə 3 cütdür. Bunlar ən böyükləri qulaq ətrafı tüpürcək vəzləridir. Daha sonra kənaltı və dilaltı tüpürcək vəzləridir. Onların ən böyük birinci xəstəliklərindən biri də sialodinitlərdir. Hansı ki, ən çox tez-tez rast gəlinən bir xəstəliklərdəndir. Hansı ki, deməli, bu xəstəliklərin əsas səbəbləri kimi, xəstəliklərin əsas səbəbi kimi virus xəstəlikləridir. Çünki bu tüpürcək vəzlərinin anatomik quruluşu elədir ki, axacaqları ağız boşluğuna açılır və bildiyimiz kimi ağız boşluğunun florası daha çox geniş olduğuna görə və onunla əlaqədar olaraq həmin o axacaqlarından düşmüş virus və yaxud bakterial proseslər bu xəstəliklərə gətirib çıxarda bilir. Ən çox hansı viruslara, infeksiyalar düşür? Ən çox, belə deyərdik də, bu xəstəliyi diagnostika etmək üçün ən birinci istifadə olunan diagnostik metodlardan biri. Birinci biz ağızla baxış getiririk. Bununla ağız boşluğunun gigiyenasıdır ən əsası. Bu demək deyil ki, misal üçün biz dişlərimizi gün ərzində 2 dəfə fırçalayırıq və bununla hər şey bitir. Xeyr, hər dəfə misal üçün yemək yedikdən sonra, hansısa bir qıdala qəbul edikdən sonra... Biz həmişə deyirik ki, dişləri fırçaladıq, mütləq dilin üstündə fırçalamaq lazımdır, damağı da fırçalamaq lazımdır. Biz həmin an bu vəzlərə falan zərər yetirmirik ki, və bu hansı formada etməliyik? Bu yumuşaq formada aparılmalıdır, hansı ki, dil üzərində və dişlərin arxa nahiyyələri ki, hansı ki, orada necə deyək, onların üzərində örtən örtüyü var, selikli qışa var, biz onların vasitəsindən, onlar selikli qışa vasitəsindən qorunurlar. Və biz onlara yumuşaq dərəcədə zədələmədən bu prosesləri apara bilirik. Bəs nə ilə? Söhbət yalnız diş məcunu ilə fırçalamadan mı gedir, yoxsa nəsə bir qarqaralar falan lazımdır? Antiseptik vasitələr var ki, hansı ki, gün ərzində biz ağız boşluğunun gigiyenasını qorumaqla istifadə edə bilirik. Bunlar da çox hazır antiseptik vasitələrdir. Bəs hazır deyilsə, insan evdə adi bir insan bu nədən istifadə etsə yaxşıdır? Adi bir insan, necə deyim sizə, hansı ki bu vasitələr var, bunlar daha çox hazır şəkildə hazırlanır. Amma normal ev qaydasında hər bir qıda qablığından sonra adi su ilə belə... Su ilə, soda qatmaq olar məsələn? Soda daha çox istifadə olunmur. Nəyə görə? Çünki diş emalinə problem yarada bilər. Ona görə də daha çox hazır antiseptik vasitələr biz üstünlüyü veririk. Bəs duzla qarqara və yaxud hansısa otlarla? Otlarla deyəndə və yaxud bizim bildiyimiz o... El ayədası ilə desək, ramaşqa, şalfeys, çoban yastığı, bəli, onlardan istifadə olunur. Yəni, bu normaldır, bunu heç bir zədə yetirmir, infeksiyalardan qoruyur. Bəli, bəli, ağız gigiyenasını qoruya bilirik. Bunların anatomik quruluşu, bayaqda qeyd etdiyim kimi, çox kəvi anatomik quruluşu olduğuna görə bunların axarları ağız boşluğuna açılır. Və insan immuniteti, hansısa bir somatik xəstəliyə yoluxanda, virus xəstəliyinə yoluxanda istər-istəməz immunitet zəifləyir.
Və bundan da əlavə bu həmin viruslar vasitəsilə, həmin o axacaqlar vasitəsilə gəlib tüp hüceyrəsinə çata bilir. Və burada daha bir məsələn qeyd eləmək lazımdır ki, həmin o proseslər başlayanda tüp hüceyrəsinin axarlarında ifraz olunan maye qatılaşır. Qatılaşanda da həmin hissələrdə kalsinatlar əmələ gəlir. Belə desək, daş şəklində onlar orada görünür. Və biz bunu UZI və yaxud rengen və QT vasitəsilə bunu diaqnostika aparıb görə bilirik. Doktor, bir şey soruşum, mənə maraqlıdır. Yəni, ümumiyyətlə, tüpürcəyimizin tərkibi nədir o vəzdə ifraz olunan tüpürcəyə? Tüpürcəyimizin tərkibi xüsusi mikroflora tərəfindən təşkil olunmuş. İndi mən sizə burada göstərəcəm. Deməli, baxın. Üzü bu, o tərəfə göstərək, kamerada. Deməli, ağız boşluğunu görürsünüz, bu tüpürcəyə vəzdir. Bu, kənaltı tüpürcəyə vəzdir. Hansı ki, bunların hamısını görürsünüz, axacaqları açılır ağız boşluğuna. Və ağız boşluğuna açılan axacaqlar bu hissədən görürsünüz, bax bu hissədə. Bu hissədən. Bunlar adi, xüsusi flora şəklində hazır maye, hansı ki, qıdanı yumuşaltmağa kömək eləyir, qıdanın yumuşalandan sonra həzm olunmasına kömək eləyən xüsusi maddələrdən ibarətdir. Sialadenitlərin ən böyük problemləri bizim dinləndirsək, Azərbaycan Respublikasında hal-hazırda, necə deyim, bizdən qabaq, bizdən sonra da bu olacaq. Bu, elinəsi Türkiyə çarə müalicələrin yaratdığı fəsadlar da var. Deməli, hansı Türkiyə çarə müalicələri ilə fəsadlar? Xüsusi kompreslər olunur. Aha. Müxtəlif cür növ bitkilərlə. Siz inanmarsınız, mən hansı bitkilərin adını işitmişəm, dəhşətə gəlmək olar. Niyə edirlər ki onu? Bu insanların, necə deyim, həm savadsızlığı deyərdim, hansı ki o insan bu müalicələ məşğul, həm də cahilliyindən və bizdə bir millət olaraq inanc var. Biz inanırıq ki, əgər mən bura geçsəm, bunu eləsəm, çünki qonşunun başına belə bir iş gəlib, qonşuda hər şey keçib gedib. Birinci məqsəd nə olur? Ümumiyyətlə, bunu edəndə hansısa bir bitki ilə bizim hansı xəstəlik üçün bunu edirlər? Hansı ki, orada misal üçün virus prosesi artıq başlayıb və orada kəskin dövrdür, sialadenitdir. Və tüpürcəyə vəzinin iltihabı başlayır. Və o iltihabın ilkin qabağını biz həkimlər antibakterial terapiya təyin edirik. Diaqnostika aparılandan sonra müalicəsi təyin olunur və artıq bir rəyə gəlinir. Dolayısıyla xəstəyə diaqnoz qoyulur. Xəstəyin diaqnozunun əsasında müalicə aparılır. Amma bizdə necədir? İnsanlar həkimin yanına getməkdən əlavə birinci qonşuna məsləhət eləyir. Qonşuna məsləhət eləyəndən sonra gedirlər həmin o məsləhət olan xanımın və yaxud şəxsiyyətin yanına. Və o da maşallah heç bir necə deyir, palaza bürün, elinə sürün. Geri qalmayaraq müxtəlif cür kompreslər, mazlar, necə deyim, bəziləri var, bəzi duadan da istifadə edirlər, deyim sizə. Nə mənada? Yəni ki, elə bir şeylər var ki, yəni bunları işləyəndə insan dəhşətə gəlir. Hansı ki, bunu tibbi yolla qarşısını tez alıb, gələcək fəsadların qabağını almaq olur. Amma praktika nə göstərir ki, həmin prosesləri keçən insanlarda artıq proseslər genişlənir. Dolayısıyla artıq orada həmin o şişkinliyi nahiyəsi var. Bizə müraciət olunan xəstələrin ilkin diaqnostikası birinci xəstənin ağız boşluğuna və həmin nahiyəyə baxışla keçirilir. Daha sonra əgər ehtiyac duyulursa UZI və yaxud rengen, KT müayinələri aparılır. Daha sonra isə xəstənin diaqnozu təyin edilərək ona uyğun müalicələr aparılır. Müalicələrin əsası nəydən asılıdır? Orada qarşılayacağımız prosesdən. Proseslər də necə olur? Ola bilir ki, həmin nahiyələrdə axacaqlarda daş olsun və yaxud o həmin daş gedib artıq çıxır tüp hüceyrəsinin özünə. Kanal tutulur, bir daş əmələ gəlir, bəli, bəli, bəli. Gedir, çıxır vəzinin üstünə. Amma kanal əgər daşdadırsa, biz onu xırda manipulyasiya, bujırıq eləyərək oradan çıxardırıq. Xüsusi instrumentlər vasitəsilə oradan çıxardırıq. Amma artıq kanaldakı daş gedib tüp hüceyrəsinə, bu nahiyəsinə çatıbsa, artıq tüp hüceyrəsinin daxilindədirsə, bunun yolu ancaq əməliyyatdır. Əməliyyat vasitəsilə gələcəkdə baş verə biləcək proseslər, hansı ki, xərçəng xəstəliyinə kimi gətirib çıxarda biləcək proseslərə kimi gətirib çıxarda bilər. Yəni ki, onların qarşısını almaq üçün biz bu manipulyasiyalardan istifadə edirik. Bürcək vəzində, yəni siz dediyiniz kimi, orada bir daşlaşma əmələ gəldi, həmin o daş getdi, çıxdı bürcək vəzinin özünə. Orada yəni özünü rahat aparmır, sakit qalmır, mütləq orada nəsə bir prosesə səbəb olur. Proses başlayır, bəli, həmin proseslər ki var, gətirib xərçəng xəstəliyinə kimi çıxarda bilir. Bunların qarşısını almaq üçün İlkin olaraq həkimə müraciət olunmalı, bu proseslərin qabağı alınmalı, müalicə təyin olunmalı. Yenə deyirəm, əgər o daş həmin bu kanaldadırsa, bax bu kanalda, bu kanaldadırsa, bu kanaldan biz onu xüsusi, yenə deyirəm, xüsusi... Çox incə bir vasitədir oradan çıxarmalı. Orada nazi bir preparat vasitəsinin, instrument vasitəsinin daha doğrusu, oradan çıxardırıq onu.
Əgər daha biraz geridədirsə, artıq tüpürcə əvəzinə yaxınlaşan bu hissədədirsə, xüsusi darıb, necə deyək, o tabletkalar var bəzi ki, biz onları təyin edirik, amma çox effekt vermir. Əritmək üçün də daha çox tüpürcəyin ifraz olması üçün o qabağa gəlib, onu biz daha rahat çıxarda bilir. Amma o proses mürəkkəbləşəndə, biz cərrahi yolla həmin tüpürcə vəzinin çıxarılmasını... Doktor, bir şey soruşam. Tutaq ki, bir insanda belə bir problem var və bu proses gedib o mürəkkəbləşməsin deyə ilkin simptomların nədir ki, nə hiss edir ki, insan ilkin zamanda müraciət edir ki, doktor? İlkin simptomlar ağzın açıl bağlamasında ən birinci simptomlardan ağırlıq hiss olunur, ağrılar olur, temperatur verə bilir. Həmin nahiyyədə çənə altı və qulaq ətrafı hissələrə vura bilir. Bəli, bəli, bəli. Qulaq nahiyyəsində qulağa ağrı verə bilir, boğaz nahiyyələrinə ağrı verə bilir, ağızda quruluq yaranır. Çünki artıq onu daş tutub kanalı, tüpürcə ifraz olunmur ağızda quruluq. Və ağızda xoşa gəlməz dad əmələ gəlir. Dad. Bəli. Və getdikcə, həmin o proses getdikcə genişlənəndə, həmin o proses çevirir ki, insan artıq ağızda dad bilməni belə itirə bilir. Bugünkü günümüzdə pandemiyə əlaqədar olaraq... Covid-dən sonra belə bir problem var idi. Covid-dən sonra belə bir problemlər yaranır. Hansı ki, bu Covid-li xəstələrdə orada, necə deyim, o reseptorlar var dilin üzərində, deməli, silikli qışanın üzərində, hansı ki, dad bilmələr. Covid sırf, necə deyim, hava ilə ötürüləcək xəstəliklər, viruslardan olduğu üçün orada ilkin zədələnən reseptorlar da onlardır. Bəzi xəstələrimiz var ki, bugünkü günümüzdə pandemiyadan sonra hansı ki, o nahiyyələrdə xırda kalsinatlar, xırda daşlar olub, özləri belə bilməyiblər. Narahatçılıq verməyib. Xırda, lap, necə deyim, ölçüsü yarım millimetr belə olan narahatçılıq verməyib. Covid-ə yoluxub, Covid-dən sonraki prosesdə artıq özün bir üzə verməyə başlayıb. Və həmin o dad bilmə qayıtmır, xəstə narahatdır. 8 aydır keçirmişəm Covid-ə, dad bilməm hələ də yoxdur və yaxud da fərqli dad hissedirəm deyə şikayətlər var. Fərqli dad, bəli. Elə yeməklər var ki, normalda Covid-ə qədər bunu hiss edirdi. Misal üçün, yeməklərin dadı, içdiyi qəbul edir suların və yaxud istifadə elədiyi preparatlar belə, siropların belə dadını bilir. Amma ki, hal-hazırdakı vəziyyətdən sonra orada deməli, artıq bu bizim üçün, necə deyə, bir həycan siqnalıdır. Deməli, proses hansısa tüpürcə əvəzlərinin birindədir. Bunun üçün mütləq həkimlə müraciət olunmalıdır və həmin proseslər diagnostik eləyib, xəstəyə artıq təyin eləmək lazımdır müalicəni. Ağızda siz də qeyd etdiyiniz kimi, həddindən artıq çox minə qədər tüpürcə əvəzinin kanalları mövcuddur. O kanalların birində proses başlasa belə təhlükəlidir bu, yoxsa xırdalarda sayılmır? Xırdalarda o qədər də sayılmır, çünki onların üzəri sekli qışanla çox mövcuddur və onları müdafiə edən qat var. Amma böyük tüpürcə əvəzləri, hansı ki qulaq ətrafı, çənə altı və dil altı əsas tüpürcə əvəzləridir ki, bunların bəli artıq kanallarında və yaxud axacaqlarında hansısa bir problem varsa, bu artıq həyəcan siqnalıdır və bunun üçün artıq hansısa bir tədbirlər görülməlidir. Və bəzən siz də qeyd etdiyiniz kimi, bu infeksiyanın tüpürcə əvəzinə daxil olması və ümumiyyətlə, infeksiyon xəstəlikləri şiddətli temperatur verir, hərarət verir. Başqa hansı simptomları var idi? Ağızın açılı bağlanmasında ağrılar olur, ağız tam açılı bağlanmır. Deməli, ağızda pis qoxu əmələ gəlir, quruluq əmələ gəlir, həmin nahiyyə isə artıq qızartı əmələ gəlir, ödəm əmələ gəlir, yəni şişkinlik. Fərqi var ağızın hansı nahiyyəsində? Əlbəttə, həmin o nahiyyə, bir ki, belə deyim də sizə, bax, bu nahiyyədədsə, qulaq ətrafı nahiyyədədsə... Bunu adətən insanlar, mən sizə deyim də, limfa düyünlərinin iltihabı ilə səhv sala bilirlər. Sala bilirlər, amma ki, tüpürcə əvəzində artıq əgər proses genişlənibsə, burada artıq proseslər var ki, tüpürcə əvəzlərinin limfa düyünlərlə birgə xərçəngi aldılar. Artıq bu xərçəng önün, xərçəng sonraki xəstəliklərə aiddir. Bunlar haqda gələn verişlərimizə inşallah ətraflı daha danışarıq. Çünki bu mövzu çox o qədər geniş ki, bu tüpürcə əvəzləri haqqında çox danışmaq olar. Əsas amma bugünkü günümüzdə aktual problemlərdən biri, əsas bunların iltihabı xəstəliklərdir, viruslarla əlaqədar olan proseslərdir. Bəli, dediyim kimi, həmin nahiyyələrdə şişkinlik, qızartı əmələ gəlir, baxın, bu hissələrdə şişkinlik, bu hissələrdə şişkinlik, qızartı əmələ gəlir. Həmin o hissələrdə kanalların axacaqları var ki, hansı ki ağız açılır, onların artıq
demək olar ki, gedişatı tutulur, ağza bir tüpürcə ifraz olunmur və bu da artıq gətirib gələcək proseslərə çıxar. Əgər bunun qarşısı alınmasa, heç bir müalicə tədbirləri görünməsə, daha da ağır iltihabı proseslərə gətirib çıxa bilər. Bunlar hansı ki, abseslər və fliqmonalardır. Və artıq həmin o iltihab nəinki bu nahiyələrdə və boğaza yayıla bilir, kən altı nahiyələrə yayıla bilir, ağızın içinə, həmin nahiyələri yayıla bilərək və artıq orada həmin o nahiyələr xarici tərəfdən kəsi aparmaqla təmizlənilir o iltihab oradan, daha sonra göndərilir xüsusi həkilməyə və ona uyğun müalicə təyin olunur. Bunun əməliyyat tərəfini reklamlardan sonra sizinlə müzakirə edəcəyik. Hələlik isə bizimlə qalın, biz izləyin. Və sizə bir tövsiyəm olacaq. Həyəcanı aradan qaldırmaq üçün Nirvan Normu tövsiyə edirəm. Nirvan Norm tamamilə bitki tərkibli bir sakitləşdiricidir. Yalnız sakitləşdirmir, həm də əhval-ruhiyyəni yüksək tutulmasında mühüm rol oynayır. Stres, əsəb, həyəcan, xroniki yorğunluq, depresiya, yuxu bozğunluğu və bu kimi başqa göstəricilərə qarşı effektiv vasitədir. Tamamilə bitki tərkibli olduğu üçün asıllıq yaratmır. Verilişin sponsoru Cahit Şahbazov, göz xəstəlikləri Lazer Cərrahiyyə Mərkəzi. Nerva Norm, sakitlik haqqınızdır. Ankara Koru Xəstəxanaları, həyatınızı gözəlləşdirir. Və hörmətli tamaşaçılar, çox yaşa proqramı davam edir. Tüpürcək vəzinin iltihabi xəstəliklərindən danışırıq. Qonağımız isə Baku City Hospitalın üst çənə cərrahı Murad Məmmədlidir. Doktor, ümumi simptomları izah etdiniz, yəni bir qızartı varsa, yüksək hərarət varsa, ağızda pis qoxu varsa, o qızartı üstdən mi olur, yoxsa içdən mi? Həm daxildən, həm xaricdən. Həm daxildən, həm xaricdən. Yəni, bu artıq iltihabi prosesin getdiyindən xəbər verir. Bəli, çünki həmin ətrafı nahiyələri yayılır artıq qızartı. Çünki qulağın önü, qulaqda ağrıları ola bilir, boğazda ağrılar və qulaq ətrafı nahiyələri şişkinlik və qızartı eyni zamanda başlayır. Bu, biraz soyuq dəymənin əlamətlərinə də oxşuyur. İnsanda adətən iradi soyuq dəymədir, bir də qulaq nahiyəsinin arxası falan almıyor. Mən onları qeyd eləmək istedim. Hansı ki, bizim o uşaqlarda qeyd elədiyimiz o eldinləncə sfinka xəstəliyi var. Paratit adlanır həmin xəstəliyi. Bu uşaqlarda epidemik ki, paratitlərə aiddir ki, bu da uşaqlarda bu cür fəsadlar əmələ gətirə bilir və eyni də soyuq dəymənin və qulaq ətrafı tüpücəy vəzinin şişkinliyi ilə Yəni, bu paratisin də birbaşa tüpücəy vəzi ilə əlaqəsi var, onun iltihabi xəstəliyidir, düzdür? Bəli, infeksiyon xəstəliyidir. İnfeksiyon xəstəliyidir. Onun müalicəsində və mən belə başa düşdüm ki, həqiqətən bu daha çox uşaqlarda biz rast gəlirik. Paratitlərə bəli. Çünki onlar infeksiyona adlanır deyə, bunlarla sırf infeksionistlər və bizimlə birgə işləyirlər bu xəstəliyinə əlaqədar olaraq. Amma böyük insanlarda bunların daha çox həmin o tüpürcək kanalı bir qeyd etdiyimiz kimi daşlara, kalsinatlara rast gəlirik və yaxud da ki, hansısa bir daha geniş spektrli prosesləri görürük. Tüpürcək vəzinin dad bilmək ilə əlaqəsi varmı? Nəsə bir iştirak edirmi bu prosesdə? Ön kiçik tüpürcək vəzlərinin çoxları iştirak edir bu dad bilmədə. Ondan da əlavə, hansı ki, bir qeyd etdiyim kimi, dil üzərində, yanağın selikli qışasında, hansı ki, biz aslında istifadə edirik ki, bunlar hansı ki, çeynəmə haqqında, qıda haqqında istifadə olunan tüpürcək vəzlərdir ki, hansı ki, bunlar artıq qıdanın yumşalmasına, və bədəndə daxilə artıq mədə ötürüləcək yerdə həzminə daha çox kömək eləyir.
Bizi izleyen insanları en çox maraqlandıran tərəfləri nədir? Məndə belə bir problem varsa, mən həkimə müraciət edirəmsə, həkim məni hansı analizlərə, hansı yoxlamalara göndərəcək, hansı diagnostikalara göndərəcək? İlk öncə xəstəyə həkim tərəfindən baxış aparılır. Ağız boşluğuna bayaq qeyd etdiyim kimi, daha sonra həmin nahiyədə hansı proseslər gedir, xaricdən görünən tərəfinə baxırıq. Daha sonra isə biz... Həkim qəbuluna gəlir və həkim ona hara göndərir? Necə, daha sonra biz ümumi qan nümunə analizi təyin edirik, bəzi ehtiyac olursa UZI, rentgen və yaxud KT diagnostik müayinələr aparılır. KT orada nəyi görür, hansını ki, rentgen vasitəsilə görmək olur? Rentgendə həmin nahiyələr, necə deyim, xüsusi ultrafiolet şüalarla görürük ki, orada hansısa ultrabənövşəyi şüalarla üzr istəyirəm. Həmin nahiyələrdə biz görürük ki, orada hansısa proses var. Amma KT həmin nahiyələrin sərhədlərini göstərir. Həmin nahiyədə kalsinatın hansı ölçülərdə olmağını göstərir. Hansı nahiyədə yerləşir, lokalizasiyasını göstərir və ona uyğun dəyin eləyə bilirik. Hansı ki, bəzən çox vaxt tüpücək vəzlərinin xoşxasəli şişləri var ki, hansı ki, bəzi zaman bunları səhv salmaq olur kalsinatın. Belə şeylər diagnostik etmək üçün KT üstünlüyü verilir ki, bu həqiqətən orada kalsinat bulma var, yoxsa bu adenomadır, hansı ki, şişdir. Əvvəl gəlin bu iltihabi xəstəliklər mövzusunu bitirək, nə ilə bitirək? Əgər artıq proses irəliyibsə, artıq əməliyyata ehtiyac varsa, bu əməliyyat hansı formada həyata keçirilir? Cərrahi əməliyyatı aparılır. Deməli, həmin nahiyədə əgər qulaq ətrafı nahiyədədirsə, qulaq ətrafı nahiyədə bu hissədən kəsiyə aparılır. Bütün o qatlar keçirilərək gəlib tüpücək vəzinə çatırıq və həmin nahiyədən, orada çox vaxt ola bilir ki, buradan üst sinirləri keçir, sol tərəfi nahiyələrdən yuxu arteriyası, yuxu venası keçir və onlarda... Məsələ, çox təhlükəli bir zonadır. Bəli, çox təhlükəli zonadır və biz oradan həmin o tüpücək vəzini artıq, necə deyim sizə? İçini təmizləyirsiniz, yoxsa nəzə kəsib götürürsünüz? Yox, tüpücək vəzi... Həmin kalsinat vasitəsindən birlikdə çıxarılır. Hətta, bəzi bütöv çıxarılır. Bəs o vəzsiz insanın... Bir tərəflidirsə, o birisi tərəf funksiyasının iki tərəfə görə yerinə yetirməyi bacara bilir. Şiş məsələsinə geçək. Yəni, çox eşitmişik ki, tüpücək vəzi şişləri deyilən də bir problem var. Bu şişlər əsasən xoş xəstəli olur. Bəd xəstələrə toxunmuruq, xoş xəstəli şişlər. Bunlar özlərini necə bir üzə verir? Yəni, üstdənmi bu hiss olunur ki, burada bir şiş var, yoxsa necə dərmiş? Xoş xəstəli şişlərə daxildir bunlar kislər və adenomalar. Kislər bildiyimiz kimi yenə də fəsadları tüpücək vəzindəki kanalından başlayaraq tüpücək vəzində kimi gəlir. Hansı ki, axacağın özündə hansısa bir problemlə olur, silikli qışasında hansısa bir problemlə olur və yaxud ora xarici bir hansısa bir, belə deyək də, bu nahiyyə hansısa bir müdaxilə olunanda və yaxud ağız boşluğunda hansısa bir problem yarananda orada həmin o tüpücək axacaqları yığılır. Yığılır və orada bir kapsula əmələ gətirir. Bu kapsulanın içərisində kista əmələ gəlir. Adenomalarsa ancaq bu ya immun xəstəliyi kimi sayılır. Nə ilə əlaqədar olan immun xəstəliyidir? Bu, anadan gəlmə ola bilər. Yəni, onların hansısa patogenezi var ki, onun haradan əmələ gəlməsin, bu cür şeylər demək daha çətindir. Yəni, müxtəlif proseslər ola bilər orada və müxtəlif faktorlar ola bilər. Etimologiyası tam olaraq bəlli olmalıdır. Tam bəlli deyil, bəli. Nəyə görə? Adenomalarda həmən böyümür. İllərlə, 10 illərlə belə olur ki, insan onunla yaşayış bilmir. Amma hansısa bir immun çatışmamazlığı və yaxud hansısa bir müdaxilələr olunandan sonra, bəli, özün bəzən bir uza verə bilir. Böyüyür ətrafda və həmin nahiyyədə şişkinliyə əmələ gəlir. Əsas faktoru şişkinliyidir və diskomfortu verir. Doktor, necə hiss edir bir insan onda belə bir kistin hələ götürək əmələ gəlməsini və yaxud tadinomanın? O, yenə də, amma ilkin yaxud qeyd etdim, sialdenitlərdə necədir? Proses tez baş verir. Bir dən belə, qızdırma verməli, insana siqa həyəcan təmin çalır. Amma burada belə deyil, burada etaplandı. Nə məlumdur, etaplandı, illərlə ola bilir. Yəni, o yığılır və böyüyür. Və böyüdükcə biz artıq onu hiss edirik, çünki artıq orada hansısa bir şişkinliyə əmələ gəlib, hansısa bir, necə deyim, qızartı da olmasa ətrafında ödürdür. Adi pulpatsa, yəni əl vurmaq, bu hiss olunur ki, və yaxud da elə dillə içərdən onu müayinə etməyəcək. Dillə o qədər də yox, amma ki, ətraf nahiyyədən, xaricdən daha çox tez bir üzə verir özün.
Və bunun şiş olanda ilk növbədə insan ağlına gəlir ki, bunu mütləq biopsiya etmək lazımdır, mütləq bunun nəsə bir bədxəsəli olma ehtimalı var. Belə şişləri biopsiya edirsiniz mi? Belə şişləri biz KT müayinəsi dəqiq bizə cavab verirsə, yəni biz artıq onun, çünki adenomaların xüsusi özlərinin sərhədləri var, ölçüləri var. Buna uyğun olaraq biz artıq bilirik ki, bu artıq adenomadır. Yəni bunu biopsiya etməyə ehtiyac yoxdur. Artıq travma riski var. Bəzən olunur, bəzən də yox. Yəni o, yenə deyirəm, o faktorlardan, lokalizasiyasından, prosesin gedişatından asılıdır. Əgər ehtiyac duyulursa, bəli, yəni yenə deyirəm, individual bir şeydir bu da. Amma ki, çox zaman yox, biz biopsiyadan istifadə eləmirik və KT vasitəsilə müəyyən eləmək olur və yəni sadəcə kəsib götürürsüz. Bəli. Onu hansı nahiyədən kəsik edirsiniz? Eyni nahiyədə, eyni yerdən aparılır həmin kəsiyi. Orada da bütün vəzlə bir yerdə. Bəli, vəzlə bir yerdə həmin o adenomadan kist və yaxud çıxarılır. Bəs pasiyentlər necə qəbul edirlər, necə qarşılayırlar ki, onları tüpücə əvəzi çıxarılacaq? Yəni, bunu belə bir normal qəbul edirlərmi? Bəli, bəzi 95% belə deyə normal qəbul edirlər. Yəni, bu da normaldır bizim üçün. Çünki biz çox şeylərlə rastlaşırıq və mən hər dəfə xəstələrimə izah edirəm, yəni onların dilində. Biz tibbi dildə bəli, həkimlər bir-birimizdən rahat. Mən deyəm ki, çalışıram ki, tamaşaçıların anlayıb necəyidir. Bəli, deontologiyadan biz danışıb bir-birimizə izah eləyə bilərik ki, yəni burada filan proses gedir. Amma xəstəyə elə bir şəkildə izah eləməliyik ki, xəstə bizə başa düşüb, bizə necə deyim, güvənsin. Və həmin o güvəni biz qazanmalıyıq o xəstədən. O xəstədən güvəni qazanandan sonra artıq xəstə əməliyyatdan sonra reabilitasiyada heç bir narahatçılıq hissi keçirtmir. Və həmin xəstəyə izah edirsən ki, əgər bu gün bu proses aparılmasa, sabah hansı fəsadları gətirə bilər, çıxarda bilər. Hansı fəsadları gətirib çıxara bilər? Bəli, yəni fəsadları da bayaq qeyd etdim. Xərçəng xəstəliyinə kimi ola bilər və yaxud orada hansısa fliqmonalar var xüsusi, hansı ki gəlib düşür çənəaltı nahiyədən, çənəaltıdan nahiyədən boyuna və mediastinoma düşür ki, mediastini və septik və sonu letal isodan bitə bilər. Yəni bu proseslər də var. Əslində fliqmonalardan haqqında da istəyəcəm ayrıca danışaq, çünki yəni ümumiyyətlə, istənilən xəstəlik, lap ən xırda, ən basit bir xəstəlik olsun, insan öz üzərində olmayacaq və yaxud da bir yaxının üzərində olmayacaq, bu xəstəliklə maraqlanmır. Bəli. Yəni, amma fliqmon elə bir xəstəlikdir ki, ümumiyyətlə, gəlin əvvəl oradan gedək ki, siz üç çənə cərrahısınız və üç çənə cərrahının müxtəlif qəbul edilmə formaları var. Bəziləri üçün bu sadəcə belə çənədir, ortodontdur, yəni... Ortodont deməzdim, biz sırf stomatologiya fakültəsini bitirik, daha sonra üç çənə cərrahiyyəsinə xüsusilə ordinatura, rezidentura keçərək yiyələnirik. Burada da müxtəlif xəstəliklər var. Hansı ki, demək olar ki, ümumiyyətlə, baş-boyun nahiyyəsi və yaxud üz çənə nahiyyəsi ən geniş spektrli xəstəliklərə malik nahiyyədir. Mən sizə bir sual verəcəm. Xanımları daha çox maraqlandıran sualdır. İndi çox dəbdədir. Üzü belə yumru olan xanımlar cərrahiyyə vasitəsilə içərdən özlərini əməliyyat edib, üzlərini belə... Kişildirlər, belə deyək. Kişildirlər mi deyin, formasını mı dəyişirlər? Bu hansı əməliyyatdır? Kamki bir işadı. Bu yanaq nahiyyəsində xüsusi hissəcillər var. O, alimin adına görə kamki bir işa. Yəni, kamok deyirlər, ona lor dinlə desə. Yumru nahiyyələr var bu hissələrdə. Onlar xüsusi plastik əməliyyat vasitəsindən çıxarılır və üz kişildirlər. Əslində, bunu plastik əməliyyat, plastik cərrah mı etməlidir, yoxsa elə üz çənə cərrah etməlidir? Üz çənə cərrahlardadır, plastik cərrahlardadır. Ağır bir əməliyyatdır mı, yoxsa çox belə? Yox, mən deməzdim o qədər. Bütün əməliyyatlar ağırdır. Yox, yəni bu lazımdır mı? Belə deyək, bunu etməklə bədənə, vücuda, üzə, nəsə bir zərər getirmək olarmı? Xüsusi, necə deyim sizə, o pi qatıdır. Pidir, yəni tərkibi pidir. Pidir və onlar çıxarılır. Yəni o, necə deyim sizə, hər bir kəsin individual bir prosesidir. Yəni ona qərar verən özüdür insan. Necə ki, bugünkü gün burun plastikası aparılır və yaxud blefroplastika aparılır. Yəni, bu insanların öz şəxsi qərarıdır. Yəni, ona nə siz, nə mən və yaxud da kimsə müdaxilə eləyə bilməz. Hər bir insan bunu qərara veribsə, demək, özü üçün nəsə yaxşı bir şey görür. Yox, mən bir üçünə cərahlanma onu maraqlanmaq istəyirəm ki, bunu edərkən hər hansı bir zərər yetirirsən mi? Yəni, bu bir... Ola bilir, bəli. Ola bilir, ola bilir. Məsələn, tüpücə əvvəzlərinə bu təsir edir mi? Bəli, eləyə bilər. Bəli, hansı ki, əgər orada hansısa bir xırda adenom proses başlayıbsa və uşaqlıqdan və yaxud anadan gəlmə bir şey varsa və biz artıq orada müdaxilə eləyəndən sonra artıq o proses ola bilər. Və yaxud həmin nahiyyəyə əməliyyat vaxtı zədə ola bilər, travma ola bilər tüpücə əvvəzlərinə yaxın nahiyyədə. Çünki axacaqları həmin hissəyə yaxındır və həmin hissəyə nahiyyədə travma ola bilər. Yəni, travmalar qaçılmazdır. Necə deyim,
necə biz professional həkim olsaq da, yəni heç vaxt biz travmadan qaça bilmirik. Yəni ola bilir, hadisədir baş verir. Yəni nəyə görə? Çünki bu tək mənim o professionallığımdan getmir söhbət. Yəni oradakı gedən həmin orqanizmin özündən də çox. Bəli, anatomiya özün anatomik quruluşu hamıda eyni deyil. Müxtəlif cürdür. Yəni bəli, burada çox gözəl aydın görünür ki, hə burada hər şey aydındır. Amma cərrahi müdaxilə zamanı hər bir insanın məsəl üçün çənə oynağı belə götürsək, çənənin yerləşməsi, tüpücək vəzlərinin yuxarı və aşağı hansısa bir məsafələrdə yerləşməsi, yəni bu hər bir insanda müxtəlif cürdür. İndividualdır. Yəni anatomik quruluş hamıda eyni deyil. Aydın da təşəkkür edirəm. Çənə ilə bağlı çənə oynaqları, yəni oynaq ümumiyyətlə bütün oynaqlar indi insanlar üçün çox həssas bir orqana çevrilibdir. Yaşlaşdıqca oynaq da öz belə deyək də funksiyası köhnəlir, yaşlaşır. Çənədə bu oynaqlarda hansısa problemlər olurmu? Bəli, olur. Mən də sizə bir-bir hamısını göstərəcəm. Çənə oynaqlarında əsas proseslər, belə deyim, travmalardan başlaya bilir. İlkin travmalar hansı ki, çənə sınıqlarıdır. Alt çənə və üst çənədə travmalardan sonra əmələ gəlmiş sınıqlardır. Sınıqlar da müxtəlif cür olur. Lokalizasiyasına görə və sınıqların üçlü sınıqlar var, ikili sınıqlar var və çənə nahiyəsinin deməli bizdə alt çənə hərəkətlidir, üst çənə yox. Alt çənə hərəkətli nəyin hesabına? Buradakı oynaqların hesabınadır. Və bəzən də çənə çıxdı deyirlər. Yəni bəli, həmin o çənə çıxmağı demək odur ki, bu oynaqlarda, burada bu hissədə oynaq öz yuvasını tərk edir. Bax, bu oynaq öz yuvasını tərk edir və artıq bu görürsünüzmü? Oynağın yuvası burada altda qaldı, bu oynaq üstdədir. Və biz bunu xüsusi metodika ilə yerinə sala bilirik. Mən götürüb belə yerinə. Xeyr, yox, xüsusi metodika var və burada onu da sizə göstərəcəm. Burada 6-cı, 7-ci dişlərin üzərinə baş barmaq vasitəsilə qoyulur. Bax, belə bir Belə bir... Evdə də ondan eləməyə ehtiyac yoxdur, sadəcə olaraq doktor göstərir. Bəli, bəli, bunu ev şəraitində etmək qəti qadağandır. Bunu yalnız üz çənə cərrahları həkimlərimiz eləyir və bu nahiyə qoyularaq qabağa, alta və yerinə 30-durulur. Əsas travmalar yenə də deyirəm. Oynaq... Bir reklam fasiləsi edək, elə bu çənə çıxığından davam edərik söhbətimizi, bizimlə qalın. Və sizə özəl Ankara Koruq Həstəxanaları haqqında məlumat vermək istəyirəm. 11 əməliyyat otağı, 4 reanimasiya şöbəsi olan ən son texnologiyaya təchiz edilmiş Ankara'da yerləşən özəl bir xəstəxanadır. Da Vinci robotik cərrahiyyəsinin aktiv istifadə olunduğu ixtisas mərkəzlərindən biridir. Koruq Ankara Xəstəxanaları radiasiya, onkologiyası, sümüyiliyi, transplantasiyası mərkəzi, IVF mərkəzi, mamalıq və prenataloji mərkəz və uroloji Uro-onkoloji mərkəzlər də daxil olmaqla inkişaf etmiş texnoloji, alt yapısı və işçi qüvvəsi ilə ən müasir müalicə ocaqlarından biridir. Ankara Koruq Xəstəxanaları ilə əlaqə saxlamaq üçün telefon nömrəsini xatırladıram 90-530-834-12-12. Sponsor Ankara Koruq Xəstəxanaları. Həyatınızı gözəlləşdirir. Və sizə bir tövsiyəm olacaq. Həyəcanı aradan qaldırmaq üçün Nervan Norm'u tövsiyə edirəm. Nervan Norm tamamilə bitki tərkibli bir sakitləşdiricidir. Yalnız sakitləşdirmir, həm də əhval-ruhiyyəni yüksək tutulmasında mühüm rol oynayır. Stres, əsəb, həyəcan, xroniki yorğunluq, depresiya, yuxu bozğunluğu və bu kimi başqa göstəricilərə qarşı effektiv vasitədir. Tamamilə bitki tərkibli olduğu üçün asıllıq yaratmır. Verilişin sponsoru Cahid Şahbazı, göz xəstəlikləri, lazer cərrahiyyə mərkəzi. Nerva Norm, sakitlik haqqınızdır. Ankara Koruq Xəstəxanaları, həyatınızı gözəlləşdirir. Və hörmətli tamaşaçılar, Çox Yaşa proqramı davam edir. Qonağımız üz çənə cərrahı Baku City Hospitalın həkimi Murad Məmmədlidir. Doktor, çənə çıxığını, hətta bu çıxmış çənənin necə yerinə otuzdurmağı da bizə izah etdiniz. Çənə ilə bağlı bir dənə də sualım olacaq sizə. Demək, bildiyiniz kimi implant dövrüdür. Hər kəs dişləri artıq belə deyək də protezlərdən əl çəkib implantlara keçir və bir çox halda stomatoloqlar bir xəstə deyir ki, sizdə sümük yetməzliyi var və bunun yerinə sümük əkmək lazımdır. Bu proses necə baş verir, bu hardan götürülür və siz bununla məşğul olursunuzmu? Xeyr, mən bu sahənə məşğul olmuram. Bunlarla sırf stomatoloq, implantoloqlar məşğul olurlar. Sümük köçürməsi adətən nahiyədən, yenə də deyirəm, yerləşmə yerindən asılıdır və alt çənəyə və ya üst çənəyə köçürülməsidir. Üst çənəyə
köçülməz bu sinus lifting adlanır. Həmin nahiyyələ xüsusi bio materiallar var, onlardan istifadə oluna bilir, membranlar var. Həmin nahiyyə sümük tozu töküləndən sonra membran var və 3-4 ay müddəti də o sümük orada yetişir, əmələ gəlir, daha sonra hündürlük ölçülür və implantologiya prosesi aparılır. Doktor, bəs üzdə əgər bir sümük problemi varsa, hansısa üst sümüyü çatışmırsa və yaxud da nəsə bir sınmış üst sümüyü varsa, onun bərpası ilə necə ki, siz məşğulursunuz? Bəli, üst sınıqları əsasən sınıqlar hansı nahiyyədə olur? Alt çənə nahiyyəsində olur. Çünki travmalarda əsas belə deyə, davalar və yaxud travmanın aldığı nahiyələr alt çənə olur. Alt çənədir. Onların da sınıqları, lokalizasiyası dəyişir. Nə ilə dəyişir? Bayaq da qeyd etdiyim kimi, deməli, oynaqların sınıqları var, oynaq çıxıntılarının sınıqı var, çənə küncünün sınıqı var, deməli, medial nahiyyədə sınıqlar var bu hissələrdə və onlara uyğun olaraq sınıqların xarakteristikasına uyğun olaraq biz tədbirlərimizi görürük. Əsasən, ikili sınıqlara rast gəlinə bilir ən çox və xətti və yerin dəyişmiş sınıqlar var. Xətti sınıqlara vasitəsində sınıqlar bu. Xətti sınıq deyəndə, yəni sadəcə çat verir, yoxsa? Çat deyə bilərik, amma sınıq olur. Həmin nahiyyədə artıq sınıqın liniyasını görürük və olan xüsusi baş sarğıları var ki, ondan istifadə olunur. Gips səbəsində, tutaq ki, qolun sınanda gips qolunur. Bəli, və xüsusi şinalar var. Şina Vasilyeva və Tıgirişlər şinaları var ki, biz bunlardan istifadə edirik. Və hansısa osteosintez gələcəkdə sinir proseslərə ehtiyac qalmır. Amma artıq yerin dəyişmiş sınıqsa və yaxud ikili sınıqlar varsa, oynaq başının sınıqları varsa, burada artıq osteosintez əməliyyatı aparılır. Osteosintez əməliyyatı da aparılır, xüsusi deməli, həmin sınıq nahiyyəyə daxil oluruq, artıq xaricdən və yaxud daxildən daxil olaraq həmin sınıq nahiyyəsinə çatırıq. Həmin sınıq nahiyyəsində, misal üçün, belə deyək də, alt çənənin küncünün yerin dəyişmiş sınığı var, baxın bu hissədə. Biz artıq bura çatmışıq, sümüyün üzərindəyik və bura xüsusi titan plastikalardan istifadə edirik. Titan plastikalar vasitəsilə biz burada artıq fiksasiya edirik. Xüsusi şuruplar vasitəsi ilə, misal üçün, sınığın yenə deyirəm, lokalizasiyasından asılıdır. Liniyanın hansı səmtə, hansı nahiyyədə yerləşməsindən asılıdır. Və biz bura artıq fiksasiya edirik və bu üzərini bağlayırıq və ömürlük olaraq bu titan plastinkalar qalır. Heç bir problem də yaratmır gələcəyini, çünki nə pastan bur, nə qalır. Daha çox sınıqlara rast gəlinir, almacıq sümüklərin sınıqlarıdır və onlar da lokalizasiyasına görə müxtəlif ola bilir. Misal üçün, göz qapaq altı sümüklərin sınıqlarıdır və bunlar da xüsusi... Orada nə qoyursunuz? Orada titan qoyursunuz? Orada xüsusi titan plastinkalar var, xüsusi titan setkalar var. Bu yaxınlarda mən bir əməliyyat elədim, bir cavan oğlan da avtoqəzadan sonra 15 yaşında almacıq sümüyünün... xətti və yerin dəyişmiş sınığı var idi. Hansı ki, bu nahiyyədə, bax, bu nahiyyədə bu, deməli, sınıq artıq gəlib yuxarı çənənin üstünə kimi gəlib çatmışdı. Biz həmin nahiyyəni açdıq, təmizlədik. Oradakı sümüyün kəsilmiş hissələri var idi. Onları təmizlədik. Eyni zamanda bu almacı sümüyün altında Aymarov boşluğu yerləşdiyi üçün artıq orada qanla dolu idi. Oranı təmizlədik. Xüsusi tamponada olundu və həmin sümüyün defektin üzəri xüsusi metal lövhə, titan lövhə ilə daha doğrusu setka vasitəsi ilə bağlanıldı və xəstə göndərildi müalicəyə. Daha sonra isə artıq rehabilitasiyon dövrü başlayacaq. Bu xəstələrdə artıq belə deyim, əməliyyatdan sonraki dövr var ki, hansı ki, çox vacibdir. Biz bura, deməli, alt çənə sınıqlarında əsasən bu xəstələrə, misal üçün, xüsusi vintlər var ki, üst çənə və alt çənə fiksasiya olunur. Onlar rezin vasitəsində 21 gün ağızda bağlı vəziyyətdə qalır. Yəni, sınıqın lokalizasiyasından asılır. Həmin o 21 müddətində ərzində bunlar yumşaq qıdanın qıdalanırlar. Xüsusi sümü yücləndirici preparatlar təyin olunur. Daha çox xəstələrə travmalardan, soyuqdan özlərinin qorumaqları. Çünki proseslər, yenə də deyirəm, genişlənə bilər. Adi bir soyuq dəymə gətirib iltihabı prosesə çıxarta bilər. Çünki həmin nahiyyədə sümük çox kövrəkdir və həmin o kövrəkliyin əsasında orada toxumalar, hansı ki, müdaxilə olunub, əməliyyat olunub. Onlar da artıq orada müdaxiləyə əsasən hansı bir soyuq dəymə belə orada iltihabı proseslərə gətirib çıxarta bilər. Rehabilitasiya dövrü necə aparılır? Xüsusi fizioterapevtik müalicələrdir. Yəni, üz nahiyyəsində də fizioterapiya olunur. Bəli, fizioterapiya olunur. Misal üçün, oynaq sınıqlarında həmin nahiyyələrə xüsusi
magnet olunur, UVC olunur, bildiyimiz kali yodla elektroforez olunur. Yəni müxtəlif cür fizioterapiv proseslər aparılır. Amma ki bugünkü dövrdə ən çox rast gəlinən proseslərin biri də oyunaqlardakı olan xəstəliklərdir. Hansı ki biz birinci artrozu, artriti falan. Bəli, ilkin disfunksiyayla başlayır. Hansı bir proseslər gedir orada? Adi bir əsnəməkdən ola bilən problemdir bu ola bilər. Xüsusi bərk qidalarda bizim millət olaraq məsəl üçün kebab yemeyi çok hoşlayırıq. Və həmin o antrikodu necə deyirlər belə ürəklə dişləyib yəni. Həmin an çənə çıxa bilər. Çənə çıxmır, həmin oynaq yerindən oynaya bilir. Nə məndə yerindən oynayır? Bu oynaq bax gördüyünüz kimi burada həmin bu oynaq burada həmin o dişləmə aktı və yeme aktı baş verəndə həmin o çuxurundan hərəkət eləyir. Yarım çıxıq kimi belə deyək. Məsələn burada... bəlkə elə bu da ən çox işlənən oynaqdır. Biz bəli, deyirik belə. Bəli. Çünki gün ərzində ən azı bir 3 dəfə yeməyi qəbul eləyirik və həmin danışan bu... zaman da danışan yani. Zaman bəli. Və həmin bu proseslər də yəni müxtəlif müalicə üsullarla aparılır. Arteriti artroza gətirib çıxarmamaq üçün. Əgər artıq proses gecikibsə, oynaq yuvasından artıq necə deyək, oynaq mayesi var xüsusi, orada artıq sürtülmə başlayır. Sürtülmədən sonra artıq oynaq başının üzərindəki maye artıq xüsusi manipulyasiyalar var. Oynaq mayesi əlavə oluna bilir. Xüsusi fizioterapiya yəndə və xüsusi masajlar var. Hansı ki, xəstə o masajı özü yerinə yetirir. Yəni çənə masajı deyilən bir şey var. Bəli. Hansı formada? Çənə masajı deməli bu. Profilaktik olaraq çənə masaj etmək olar oynaqlar. Yox, profilaktik olaraq yox olmaz, ancaq həkim məsləhəti olmalıdır. Bu nahiyəyə iki yumruğumuz vasitəsilə çənənin altını fiksasiya edirik və ağız açılıb bağlandığında təzyiq göstərir. Açılırsa bağlamağa təzyiq göstərir, bağlıdsa açığa təzyiq göstərir və bu vasitələrlə oynağı yerində yenidən hərəkət edir. Çünki oynağın üzəri xüsusi deməli sümükdən də ibarət deyil, onun üzərində əzələ qatı da var. Əzələ qatı əzələni gücləndiririk. Əzələni gücləndiririk, xüsusi miyopatik preparatlar təyin edirik xəstələrə, eyni zamanda fizioterapiya və burada sırf kompleks müalicə aparılır. Və bu kompleks müalicə uyğun olaraq böyük bir müsbət dinamika əldə edirik. Doktor, bunlar hamısı belə deyək də, yəni lazım olan əməliyyatlardır. Bəzən yenə də keçəcəm belə deyək də estetik sahəyə. Bu uzun çənələri kəsib qısaltmaq mümkün. Onda bəli, mümkün tutu var. Yox, tamam. Çünki mən görürəm, keçmişdə bir əməli başlı uzun çənəsi olan insanlar bəzilərdə yığılıb. Onda qnatik xirurgiya deyilən bir sahəsi var, üst çənə cərrahiyyəsinin. Onun xüsusi məşğul olan cərrahlarımız var və bununla məşğul olurlar. Bu sırf plastika ilə əlaqədardır. Yəni orada əvvəl ölçü götürülür. Məsəl üçün anadan gəlmə defekt var, hansı ki alt çənə çox qabağadır, belə deyək. Və orada xüsusi buradan həmin nahiyədən deməli ölçülər götürülür ortodontlar tərəfindən. Daha sonra isə götürülür plastik cərrahlarımıza və onlar həmin o ölçülərə uyğun normal qaydasında həmin o cərrahi əməliyyatları icra edirlər. Və bir də yeni dəblərdən biri özlərinə məsələn yumru yox, belə bir növ belə deyim də, mən sırf onlarla məşğul olmuram. Nəyə görə? Mən sadəcə, mənə məhz o tərəfi maraqlıdır ki, bu gözəlləşmək üçün biz sağlamlığımıza hansısa bir zərər yetiririkmi? Əlbəttə yetirilir. Hansı ki, zərərlər gözəllik qurban tələb eləyir. Yəni qurban da budur? Qurban da bəli budur. Verdiyimiz o sümüyün, necə deyək, alçanın sümüyünün naziləşdirilməsi aparılır, proses aparılır. Bəs insanın başqa yer sümüyündən götürüb, siz məsələn titan implantlardan danışdınız, müəyyən setkalardan danışdınız, qoyursunuz, başqa bir nahiyədən sümüyü çıxarıb ora... Bu nahiyələr elə birdir ki, burada sümüklər çox qalındır. Aha. Çox və özlərini bərpa eləmək funksiyaları daha çoxdur və ona görə də biz xırda plastinkalar, yəni əgər qəlpəli sınıqlar olanda xırda bir nahiyələr təmizlənilir və əgər mümkünsə olan fiksasiya olunur. Yəni çox vaxt ehtiyac duyulmur ki, başqa nahiyədən götürülüb. Əvvəllər istifadə olunub, xüsusi necə deyim, loskutlar var idi ki, onlardan istifadə olunub, dəri loskutları ilə əlaqədar olaraq sümük loskutları olunub, amma hazırdakı o titan plastinkalar, titan setkalar bizə bunları daha çox bunlarda istifadə etməyə önəm verir. Və proqramımızın sonuna dair sizdən bir üst çənə cərrahı kimi, yəni bildiyiniz kimi proqramımızın əvvəli başladı tüpü cəhvəlisindən, daha sonra keçdik, yəni üst çənəyə aid olduğu üçün çənə çıxıqlarından, sınıqlarından və s. sizdən bir ümumiləşmiş bir konspekt formasında tamaşaçıya, xəstəyə bir tövsiyə eşitmək istəyəcəm.
Tövsiyem odur ki, xəstələrimizə ilkin hansısa bir üz nahiyəsində, çənə nahiyəsində, baş boyun nahiyəsində hansısa bir proses hiss eləyirlərsə, hansısa bir diskomfort varsa və özlərində narahatçılıq varsa, bununla əlaqədə ilkin olaraq ən birinci olunası proses həkimə müraciətdir. Yəni, xüsusi o bayaq da verilişinin başlarında qeyd elədim ki, Türkiyə çarələrdir, xüsusi metodik kompreslər falan bu şeylərdən istifadə olunmasın. Həkimə müraciət olunsun, həkimin tərəfindən təyin olunmuş müalicə ən effektivdir. Çox təşəkkür edirəm sizə və tamaşaçılarımıza bir daha xatırlatmaq istəyirəm ki, bugün Çox Yaşa proqramının qonağı Baku City Hospitalın üz çənə cərrahı doktor Murad Məmmədli idi. Biz yəni doktorun sahəsinə aid bəzi məsələləri müzakirə etdik. Bizə baxdığınız üçün sizə təşəkkür edirəm. Sağ olun, çox yaşayın. Verilişin sponsoru Cahid Şahbazov, Göz Xəstəlikləri Lazer Cərrahiyyə Mərkəzi, Nerva Norm, sakitlik haqqınızdır. Ankara Koru Xəstəxanaları, həyatınızı gözəlləşdirir. Sponsor Ankara Koru Xəstəxanaları. Həyatınızı gözəlləşdirir.